Seyircilərimiz bildiyiniz kimi bugün saat 15:00-da miting başlayacaq və bir saatdan da artıq vaxt qalmasına baxmayaraq artıq millərlə insan stadionun ətrafına və inşaatçılar metrosunun ətrafına gördüyünüz kimi toplaşıb və insanların izdihamla gəlişi davam edir və qarşıdakı saatlarda çalışaraq ki, sizə digər görüntüləri də təqdim etməyə nail olaq. Və meydançanın içində də gördüyünüz kimi miting təşkilatçıları hazırlıq işlərini davam etdirir. Səs yüksəldicilər və bayraqlar, digər lazım avadanlıqlar hazır ki, yerə çatdırılır. Və sözsüz ki, polislər də öz amplasındadır və onlar da lazımi yerlərdə öz mövqələrini tutub insanları müşahidə edir. Və hər iki tərəfdən də insanların stadion ətrafına gəlişi davam edir. Burada polislər öz mövqeyini tutub, amma hələlik heç kim içəri buraxılmır. Birə götürürüz. Razılaşdırılmış Milli Şuranın mitingi keçirilən ərazidəyik. Hal-hazırda polis güvənlik tədbirləri və ərazi polis xidmətinin patrulları gəlir. Ən son xəbərlər yaxınlaşmağa davam edirlər və biz sizin üçün bütün məlumatları anbaan görüntüləyən meydana yaxın ərazidə mövqe seçmişəm və hadisələri interneti alınan məlumata görə ərazidə birazdan sonra, yəni miting başlanılan vaxtı ərazidəki internet şəbəkəsini dayandıracaqlar. Ancaq biz çalışacağıq ki, mitingdə çəkdiklərimizi tez bir şəkildə sizə ərazidən 1 kilometr kənara çıxaraq sizinlə paylaşaq və bizi izləməyə davam edin. Biz sizə ən son xəbərləri miting keçirəcəyik. Ağzınıza gidiyorsunuz. Ağzınıza gidiyorsunuz. Ağzınıza gidiyorsunuz.